Azərbaycanda gələn həftədən pambıq yığımına start veriləcək. Artıq yığım mövsümünə hazırlıq işlərinə başlanılıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə bu il pambıqçılıqda məhsul artımı gözlənilir. Hökumətin pambıqçılığın inkişafı istiqamətində apardığı stimullaşdırıcı siyasət də bu gözləntiyə əsas verir. Bildiyiniz kimi, pambıqçılıq ən çox dövlət dəstəyi verilən kənd təsərrüfatı sahələrindən biridir və hazırda 2021-ci il üçün fermerlərimizdə pambıq əkilən hər hektara görə 220 manat əkin subsidiyası verilir və fevral ayında dizelin qiymətindəki dəyişiklikdən sonra kənd təsərrüfatına dəyə biləcək zərərin kompensasiya edilməsi məqsədi ilə əlavə olaraq pambıqçılıqda hər hektara görə fermerlərə 40 manat əlavə subsidiya ödəniləcək. Bundan başqa, hazırda bu il qüvvədə olan qanunvericiliyə əsasən fermerlər tədarük məntəqələrinə təhvil verdikləri pambığın hər tonuna görə 100 manat məhsul subsidiyası alırlar. Və bir ay öncə pambıq şirkətləri bir araya gələrək və pambığın strateji məhsul olduğunu nəzərə alaraq və fermerlərin bu sahədə fəaliyyətini stimullaşdırmaq məqsədi ilə pambığın alış qiymətinin artırılması barədə birgə razılaşma əldə ediblər və hazırda mövcud olan qiymətlərə əsasən şirkətlər pambığın hər tonunun qiymətini 50 manat artırıblar və birinci sort pambıq hazırki qiymətlərə görə fermerlərdən 700 manata təhvil alınır, ikinci sort pambıq 680 manata təhvil alınır və digər üçüncü və dördüncü sort pambığın da qiyməti hər tona görə ötən ilə nisbətən 50 manat artırılıbdır. Bildiyiniz kimi, Aqrar Subsidiya Şurası pambıqçılığın dəstəklənməsi məqsədi ilə yeni qərarlar qəbul edibdir. Aqrar Subsidiya Şurasının qərarına əsasən 2022-ci ildən başlayaraq pambıqçılıqda əkin subsidiyası ləğv olunur. Bunun əvəzində məhsul subsidiyasının qiyməti artırılır. Əgər bu il pambıqçılarımız məhsul subsidiyasını hər tona görə 100 manat alacaqlarsa, gələndə məhsul subsidiyası artırılaraq 170 manat təşkil edəcək və bu deməkdir ki, pambıqçılarımız nə qədər çox məhsul istehsal etsələr, bir o qədər çox dövlətdən subsidiya alacaqlar və hesab edirik ki, atılan bu addım sırf pambıqçılıqda, tütünçülükdə və şəkər çoğunluğunda məhsul subsidiyasına keçirilməsi nəticə etibarilə pambıqçılığın daha da inkişaf etməsinə səbəb olacaq. Qeyd edək ki, 2020-ci ildə Azərbaycanda pambıqçılıq sahəsində rekord qeyd alınıb. Ötən il tarlalardan 336,5 min ton pambıq yığılıb ki, bu da 14%-lik artım deməkdir. Ölkədə pambıq istehsalı 2015-ci il böhranından sonra qeyri-neft sektorunun prioritet inkişaf istiqamətlərindən biri elan olunub. Nəticədə 2016-cı ildə 89.442 ton olan pambıq istehsalı 2017-ci ildə 207.525 tona, 2018-ci ildə 233.592 tona, 2019-cu ildə 295.279 tona, 2020-ci ildə isə 336.000 tona çatdırılıb.